Böyük sənətkar Bülbül zəngin yaradıcılıq yolu keçib və özünün çoxşaxəli fəaliyyəti ilə Azərbaycanın musiqi mədəniyyəti tarixində silinməz iz qoyub. Onun şərqlə qərbin musiqi ənənələrinin qovuşuğunda novatorcasına yüksək məharətlə canlandırdığı rəngarəng obrazlar ifaçılıq sənətinin bənzərsiz nümunələridir. Bu fikirlər Azərbaycan musiqi mədəniyyəti Dövlət Muzeyində görkəmli sənətkarın anadan olmasının 125 ili münasibəti ilə təşkil olunan tədbirdə səsləndirildi. Bülbül Azərbaycan musiqi tarixində çox böyük yeri olan, mövqeyi olan bir musiqiçiydi. Bülbül musiqi tariximizdəki mövqeyini Üzeyir Bəyin mövqeyi ilə müqayisə etmək olardı. Bülbül Üzeyir Bəy bəstəkarlıq sənətində zirvə, Bülbül musiqi vokal sənətinin zirvəsi idi. Fikrət Əmirov deyirdi ki, mənim simfonik muğamlarımın yazılmasında Bülbülün böyük rolu olmuş. Həm də Üzeyir Bəyin Koroğlu operasında canlandırdığı baş qəhrəmana öz möhürünü vuran sənətkar idi. Bugün onun irsi gənc nəsillər üçün mayaqdır. Yubiley tədbirində Ramil Qasımovun ifasında Koroğlu operasından olan Koroğlu aryası təqdim olundu. Bülbül sənəti istər bugünkü nəslə, istər özündən sonraki nəslə böyük bir töhfədir, böyük bir məktəbdir. Düşünürəm ki, Bülbülün sənəti gələcəkdə hələ çox araşdırılacaq, elə çox örnək olaraq gənclər onun ifalarından bəhrələnəcək. Yaşasın Bülbül sənəti. Üzeyir Hacıbəyovun Aşın Mal Alan operettasından Telli və Vəlinin dueti də tamaşaçılar tərəfindən maraqla qarşılandı. Mən Bülbül sənətinin heyranıyam. Dahi Bülbülümüzün bütün musiqilərini sevmişəm, vokal əsərlərini. Bu sözsüz. Amma Dahi Bülbülün milli janrda ifalarının da heyran olmuşam. Tədbir çərçivəsində sənətkarın arxiv fotolarından ibarət slayt da təqdim olundu. Aydan Əliyev və Huma Süleymanlı, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri.